Bu sinifləri bitirən şagirdlərə məktəb atistatı ilə bərabər sertifikatla veriləcək Təhsil Nazirliyi yeni pilot layihəyə start verib. Belə ki, 11-ci sinif şagirdləri üçün peşə təməllili siniflər yaradılıb. Bunların yaradılmasına məqsəd, ümumi orta təhsil bazasında təhsil alanları müxtəlif peşələr üzrə ilkin bilik və bacarıqlara yiyələnməsini təmin etməkdən, peşə ixtisasları barədə məlumatlandırmaqla, əmək bazarına, eləcə də peşə təhsilinə hazırlamaqdır. Təhsil alanlara ilkin sahibkarlıq bacarıqlarının aşılanması, əmək bazarının peşə yönümlü hazırlığı və əmək qabiliyyətli şəxslər təmin edilməsi də layihənin əsas hədəflərindəndir. 10-11-ci sinif şagirdləri üçün nəzərdə tutulan peşə təməllili siniflərinin yaradılmasına məqsəd ümumi orta təhsil bazasında peşə təhsilinə hazırlanması, təhsil alanların peşə ixtisaslarına aid səriştələrinin inkişaf etdirilməsi və peşələr üzrə ilkin bilik və bacarıqlarla təmin olunması yolu ilə əmək bazarına hazırlanmasının təmin edilməsidir. Şagirdlərin ümumi təhsil fənləri ilə yanaşı əsas səriştələ və müxtəlif profilli istiqamətlər üzrə fənlər tədris olunur. Əsas səriştələr fənnində peşə etikası və müştərilərə xidmət, estetika və mədəni özünü ifadə, layihə planlaşdırılması, sahibkarlıq kimi səriştələr tədris olunur. Eyni zamanda layihə profillərində kənd təsərrüfatı, xidmət profili və təmir tikinti istiqamətində müxtəlif peşələrlə bağlı şagirdlərə məlumatlar verilir. Peşə təməllili siniflərdə təhsil alan şagirdlər üçün həmçinin sürücülük kurslarının tədrisi planlaşdırılıb. Həmin siniflərdə təhsil almış məzunlara sürücülük fəsikəsi almaq imkanı yaradılacaq. Müxtəlif layihə profilləri üzrə səriştə və istiqamətlərin tədrisi mütəxəssislər tərəfindən həyata keçirilir. Mənim öz həvəsim də var idi aşbazlıq üçün, sonra dərzi tikib dərziliyi öyrənmək üçün xüsusi marağım var idi. Ona görə mən bunu seçməyi daha yaxşı bildim. Gələcəkdə mənim karyerimi qurmaq üçün mənə daha çox kömək edəcəkdir. Həm ali təhsil almaq istəyirəm, həm də peşəyə yönəlmək istəyirəm. Ona görə də ki, mən dülgəçilik peşəsini seçmişəm. Gələcəkdə hamımıza lazım olan bir peşədir. Peşə təməllili siniflərdə şagirdlər 2 il olmaqla 10 və 11-ci siniflərdə təhsil alacaqlar. Təhsil dövlət hesabına həyata keçirilir. Paytaxtda belə siniflər 5 məktəbdə yaradılıb. Respublika üzrə isə peşə təməllili siniflər 20 məktəbdə fəaliyyət göstərir. Qeyd edək ki, bu siniflərdə təhsil almaq şagirdlərin öz istəkləri ilə baş tutacaq.